Salam əziz izləyicilər, xoş gördük hər birinizi. Mən Ağabəyli İsaməddin. Bu gün sizə sertifikasiya imtahanında olmuş bütün imtahan suallarının davamını izah edəcəyik. Əgər bundan əvvəlki dərslərə baxmamısınızsa, ilk 50 sualımızı həmin dərslərdə izah etmişik və bu isə 50-dən sonrakı sualların izahıdır. Əgər siz bizim dərslərimizə qoşulmaq istəyirsinizsə, 055 527 2599 WhatsApp nömrəmizə yazaraq siz də bizim ödənişli və yaxud ödənişsiz dərslərimizdən yararlana bilərsiniz və bu PDF-i əldə etmək istəsinsə, yəni bütün indiyə qədər sertifikasiya imtahanında olmuş bütün imtahan suallarının izahını və PDF-in əldə edilməsini istəsə, bu WhatsApp nömrəmizə yazaraq siz də bu sualları əldə edə bilərsiniz. Aralanda ki məsafə çay boyunca 630 kilometr olan iki limandan eyni vaxtda qarşı-qarşıya iki teploqot yola düşdü. Bu teploqotların sürətləri eynidir. Axın istiqamətinə gedən teploxod 4 saatda 152 gedir. Baxın. Əgər bu 4 saatda 152 kilometr gedirsə, 4 saatda 152 gedirsə. Mən də 152-ni bölərəm 4-ə, bu teploxodun axın ilə sürətini taparam. Yəni artırılmış sürətini, axın ilə sürət nə demə idi? Yəni kater + çay ikisinin cəmi olan sürəti tapmış olaram. Katerin üzərinə çay gəldik. Yəni 152-ni 4-ə böləyəvəcəm. 152-ni 4-ə böləndə eləyir 38. Deməli axın ilə sürət 38-dir. Axın ilə 38-dirsə, 38-dən 3-ü çıxaram, çünki bu artırılmış sürətdir axı. 38-dən 3-ü çıxaram, katerin öz sürətini taparam ki, neçədir? 35-dir. İndi bizə deyir ki, teploqodlar neçə saatdan sonra görüşəllər? Əgər bunlar çay boyunca qarşı-qarşıya gəlirlərsə, bax diqqətli olun. Çay boyunca qarşı-qarşıya gəlirlərsə, Deməli bunlardan biri axını ilə hərəkət edir, digəri isə axına qarşı hərəkət edir. Axın ilə hərəkət edəndə bu 35 bilirsiz də katerin sürətidir. Axın ilə olanda katerin çayı topluyuram, 35-dən 3 toplayacam, sürət olacaq 38. Axına qarşı olanda isə 35-dən 3-ü çıxacam. Olacaq neçə? 32. Yəni bunlar qarşı-qarşıya hərəkət etdiyinə görə biz birinə axın ilə, birinə axına qarşı, qarşı qələmə verməliyik. Bilirəm 35-i 2 dəfə toplayıb 630-a bölüb də cavab almışsınız, amma o zaman mən bir şagird, siz bir müəllim. Soruşuram ki, ay müəllim, axı bu çayda hərəkət eləyir. Necə olur ki, çayda hərəkət edən yəni sürəti ikisi də eyni olsun, 35-i olsun. Axı kater axını ilə və axına qarşı gedəndə sürətlər nə olmalıdır? Bir dəfə artmalıdır, bir dəfə azalmalıdır. Ona görə biz axın ilə sürət olanda 38 götürürük, axına qarşı sürət olanda 30-u götürürük. Hə, indi bu sürətləri toplaya bilərik. 38 + 32 bərabər nəçə edir? 70 edir. Bəli, 70-i 630-u 70-ə bölə bilərik. Nəçə olacaq? 9 saat olmuş olacaq. Doğru cavabımız olur E variantı, 9-a bərabər. Müəllim, mən 35-i 2 dəfə toplayıb 630-a böldüm. Səhv etmişəm. Cavabı düz ala bilərsən, amma yolu səhvdir. Həmin sualda, bu sualda soruşar ki, axın ilə gələnin getdiyi yol tap. Axna qarşı gələnin getdiyi yol tam. O zaman o yolla siz sualın cavabını səf almış olacaqsınız. Yəni sualımızın doğru cavabı bu formada hesablanmalıdır. Keçdiyin növbəti sualımıza. Qiyməti 6 manat olan konfetdən 5 kq alınıb, 6 manat olan konfetdən 5 kq alınıbsa, 6-nı 5-ə vururam, 30 manat. Qiyməti 8 manat olan konfetdən isə 3 kq alınıb. 8-i də 3-ə vururam, neçə manat? 24 manat. Fikir verin. 5 kilo burda almışam, 3 kilo da burda almışam. Cəmi neçə kilo konfet oldu? 8 kilo konfet oldu. Bəs bu 8 kilo konfetə nə qədər pul vermişəm, deyə bilərsizmi? Əlbəttə ki, 30 ilə 24-ü toplayıram. 30 + 24 = 54 manat pul vermişəm. Deməli 54 manata mən 8 kilo konfet almışamsa, 54-ü elə kalkulyatorla bölərəm 8-ə. 6 manat 75 qəpiy pul düşmüş olar. C variantı 6 manat 75 qəpiy bizim doğru cavabımızdır. 53-cü sualımıza baxırıq. Əgər bu dərslər sizlər üçün faydalıdsa, videomuzu bəyənin və paylaşın ki, daha çox insan bu videodan, bu canlı dərsdən, bu materiallardan faydalanmış olsun və ətrafınızda sertifikasiya imtahanına hazırlaşan və yaxud da Miq imtahanına hazırlaşanlar varsa, onlar da bu videodan faydalansınlar. Çünki bu sertifikasiyanın imtahan suallarıdır, bəzi suallardır və ə e, miglərsən də təkrar olsun deyə bu rahat suallardan işləyə bilərsiz. Axına qarşı 9 saata 144 kilometr yol gedir. Mən də nə edirəm? 144-ü bölürəm 9-a 2, axına qarşı sürəti tapım. Axına qarşı sürət 16-dır. Bəs çayın sürətinə qədərdir 4-dür. 16 axına qarşıdırsa, yəni azaldılmış sürətdirsə, üzərinə 4-ü gəlirəm. Yəni o azaldıb da çay onu. Həmin azalmanı geri qaytarıram. Deməli katerin öz sürəti nəçə olur? 20 olur. İndi deyir ki, motorlu qayıq geri qaydayarkən həmin yolu nə qədər vaxt sərf edə? Geri qaydırsa, bayaq axına qarşı gəlibsə, indi axın ilə geri qaydalacaq. Yəni bayaq üzü yuxarı qalxırdı axına qarşı, indi üzü aşağı gələcək. Yəni necə? Axın ilə gəlmiş olacaq. Axın ilə olanda katerin öz sürətinin üzərinə, yəni 20-nin üzərinə çayın sürəti 4-ü gəlirəm. 24 edir və aradakı yola bölürəm. 144-ü bölürəm 24-ə. Çünki necə gedibsə, onun əksinə qayıtmaq lazımdır. Bu da edir 6 saat. C variantı bizim doğru cavabımızdır. 54. Mağazəyə 3 çeşidi armud gətirdilər. Deməli birinci yeşik, ikinci yeşik və üçüncü yeşik. Birinci yeşikdə 6 kq. İkinci yeşikdə bundan 4 kq çoxdur. Birincidə 6-dır. İkincidə 6-dan 4 kq çoxdur, yəni 10-dur. Üçüncü eşikdə isə ikincidən 2 iki dəfə az armud var. İkinci 10-dur. Ondan 2 dəfə az nədir? 5-dir. Bu üç eşikdə neçə kq armud var? 6 + 10 + 5 = 21. Cavab oldu 21-ə bərabər. A variantı bizim doğru cavabımızdır. 55-ci sualımız: 1 kvadrat metr sahəni rəngləmək üçün 3 üç litr boya lazımdır. Eni 6 metr, uzunluğu 14 metr olan sahəni rəngləmək üçün 6 litrlik qutulardan satılan boyalardan neçə qutu lazımdır? Əvvəlcə biz sahəmizin eni, neçə kvadrat metr olduğunu tapaq. 6 enidir, 14 də uzunluğudur. Mən də 6-nı vuracağam 14-ə. 6 x 14 4 = 24, 4 yazdıq iki yadda. 84 metrin kvadratı bizim otağımızın sahəsidir. Və 84 metrin kvadratına Hər bir kvadrat metrə 3 litr boya istifadə edilir. 84-ü vuram 3-ə görüm, cəminin isə 3 litr boya lazımdır. 2 yazdıq, 1 yaddı 24, 25. 252 litr boya lazımdır. 252 litr boyanı da 6 litrlik qablara yığanda 252-ni bölürəm 6-ya, neçə dəfə eləyəcək? 4 dəfə çıxılsın 24, 12-nin içərisində də 2 dəfə. Deməli bizə 42 dənə boya lazımdır. D variantı 42, bizim doğru cavabımızdır. 56-cı sualımız diqqətli olaq. Nurzan 3 metrlik parçasının 0.7 hissəsi ilə yorğan üzü, qalan parçasının yarısı ilə bir ədəd yastıq üzü tikdi. Deməli 3 metrlik parçamız var. 3 metr neçə santimetrdir? 300 santimetrdir. 300 santimetrin 10 da 7 hissəsini tapacam. 300-ün 0.7-si nə qədər eləyəcək? 300-ü 10-a böldüm 30. 30-u 7-yə vurdum 210 sm. Deməli 300 sm-lik parçasının 210 sm-i hara getdi? Yorğan üzü tikməyə getdi. Yerdə nə qədə qaldı? 90 qaldı. Qalanın yarısı ilə bir ədəd yastıq tikdilər. 90-ın yarısı ilə 90-ın yarısı nə qədər eləyir? 45 eləyir. 45 ilə 1-ə qədər bir dənə yastıq tikdilər, yastıq uzu tikdilər. Nə qədər pul çıxdı? 90-dan 45-i istifadə etdilərsə nə qədər qaldı? Elə 45 qalmış oldu. Doğru cavabımız olur E variantı 45-ə bərabər. Bəli, E yazanlar düz yazıblar. Növbəti sualımız. Ədədlərdən biri digərindən 130 vahid çoxdur. Birinci ədəd, ikinci ədəd. Biri bir kvadratdır, yəni 1x-dır. Digəri isə bundan 130 vahid çoxdur. Pissa modelindən. Ədədlərin cəmi isə nəcisdir? 264-ə bərabərdir. Təbii ki, 264-dən 130-u çıxıb 2 yerə bölsəsəz, balaca ədəd almış olacaqsınız. Bir daha deyirəm, baxın. Bu x-ları toplayanda 2 dənə x + 130 = 264. Nə edirəm? 264-dən 130-u çıxıram. 264 - 130 Elə də 4 3 1. 134 elədir. Deməli balaca ədədimiz 134-ə bərabərdir. Böyük ədədi isə bundan 130 vahid çoxdur. Yəni 134-ün üzərinə də 130-u gələcəm. Böyük ədədimiz 200. Deməli 64-ə bərabər olmuş oldu. Gözümüzdən isə qaçmamdı, bir daha baxaq. Deməli 264-ü, hə, 134-ə də 2 yerə bölməliyəm, üzr istəyirəm. 134 İkisinin cəmidir də x ilə x-nin 2x-in cəmi 134-dür. Biz 134-ü 2-yə bölməliyik. 2-yə böləndə 67 eləyir. Kiçik ədədimiz 67-dir. Bizdən böyük ədədi soruşur. Üzərinə 130 da gələcəm. Olacaq 197. Doğru cavabımız olur C variantı, 197-yə bərabər. Keçdik 58-ci sualımıza. Verilmiş ədədlərdən neçəsini yüzlüklərə və ya yuvarlaqlaşdırdıqda ədəd artar? Neçəsini soruşur? Neçəsini saydım deyə, yəni sayını soruşur bizdən. Yüzlüklərə qədər deyirsə, yüzlüyün altına xətt çəkəyik. Gəlin baxın, yüzlüyün altına xətt çəkdim. Yüzlük, yüzlük, yüzlük və yüzlük. Sağındakı ədədlərə baxacam. Hansının ki, sağındakı ədəd 4-dən böyük ədəddir, həm o ədəd artım verir. Yüzlüyün sağında 2-dir, artım verməyəcək. Yüzlüyün sağında 8-dir, artım verəcək. Bax bir dənəsi artım verəcək yüzdüyün sağında 1dir, artım verməyəcək. Yüzdüyün sağında 3dür, artım verməyəcək. Yüzdüyün sağında 1dir, artım verməyəcək. 1783. Və məndən sayı soruşur. Baxın, qaza gəlib A yazanlar olub imtahanda bu sualla. Bizdən sayı soruşur. Nəcisənsə? D variantı bir dənəsi yüzliyə də qədər yuvarlaqlaşanda artmış olacaq. 59-cu sualımız A^B - 43 = 32. Burdan A^B bərabərdir. Baxın, 43 sağ tərəfə keçirsəz, olacaq 32 üstə gəlsin neçə? 43. Bu da a üstə gəl b cəminin bərabər eləyir nəyə? 75-ə. A üstə gəl b cəmi 75 oldu. Düzdür mü? Düz. İndi mən də a üstə gəl b cəminin yerinə nə yazacam? 75 yazmış olacam. Yəni 36 vurulsun 75. 36-nı vuraq 75-ə. 5 vurulsun 6 30, 0 yazdığı 3 yadda 15, 18. Burada da 7 vurulsun 6 42, 2 yazdığı 4 yadda 21, o da 4 25. 2000, daha düzu 0 0 yazdı 1 yadda 6 7 2. 2700. Doğru cavabımız oldu E variantı. 2700-ə bərabər. 60-cı sualımıza baxaq. Bir daha xatırladaq, bu suallar sertifikasiya imtahanının indiyə qədər olmuş bütün imtahan suallarıdır və bunları hazır PDF şəklində sizlər üçün bir PDF-in içərisinə yığmışıq. Əgər bu PDF-i əldə etmək istəyirsinizsə 055 527 2599 WhatsApp nömrəmizə yazaraq həmin PDF-i əldə edə bilərsiniz. Getdik. Sahəsi 36125 olan, 36125 olan düzbucaqlının eni 125 metrdir. Baxın Eni 125 metrdirsə, İsaməddin müəllim bizə nə qayda başa salıb? Deyib ki, düzbucaqlının enin uzunluğuna vuranda sahə alınır da, düzdürmü? Enin uzunluğuna vuranda sahə alınır. İndi mən də sahəni eninə bölürəm. Sahəni enə böləndə mən bunun uzunluğunu alacam 289. Bir daha deyirəm, sahəsi 36125-dir. Bunu 125-ə bölürəm, uzunluğunu alıram 289. Həmin düzbucaqlının perimetri neçə metrdə? Perimetri tapmaq üçün nə edirik? Düzbucaqlının eni ilə uzunluğunu topluyuruq. Düzbucaqlının eni 125, uzunluğu 289, topladım və nəyə vururuq? 2-yə vururuq. Alınan cavabı da vurdum 2-yə. Necədir? Bərabər 828 eləmiş oldu. Həmin düzbucaqlının perimetri neçə metr oldu? Topla vur 2. A variantı 828-ə bərabərdir. 61-ci sual. Sinifdəki 26 şagirddən 16-sı ingilis dilini 18-i isə alman dili kursuna gedir. Yalnız alman dili kursuna gedənlərin sayını tapın. Baxın. Mən burada deyirəm ki, 16 dənə ingilis dilində var, 18 dənə alman dilində var. Bu ikisini topluyuram. 16-nı 18-i toplanda görürəm ki, uşaqların sayı 34 çıxır. Amma mən bilirəm ki, uşaqların sayı 26 olmalıdı. Deməli hansısa uşaqlar hər iki fənnə gedir və bu artıqlığı yaradır. Mən də 34-dən 26-nı çıxıram Görün o artıqlıq yaradan neçə uşaqdır. 8 uşaq səndimə hər iki fənnə gedirmiş. Həm ingilis tilinə gedirmiş, həm də alman dilinə gedirmiş. 18 dənə alman dilinə getdiyi göstərilən uşaqdan, va diqqətli olun. Yalnız alman dilinə gedənlərin sayını axtarın. Siz bunu Venn diaqramından da görə bilərsiniz ki, baxın bura ingilis tilinə gedənlərin sayı olsun, burada alman dilinə gedənlərin sayı olsun. 26 uşaq var. Aha. 16-nı 18-i mən toplayanda neçə edir? 34 uşaq edir. 34-dən 26-sını çıxanda 8 uşaq ortadadır. Yəni 8 uşaq hər iki fəndə gedir. İndi 16-sın ingilisinə gedirsə, 16-dan 8-i çıxacam. Yalnız ingilis dilindəndənin sayı 8 olacaq. 18-i alman dilinə gedirsə, 18-dən də 8-i çıxacam. Yalnız alma dilinə gedənlərin sayı 10 olacaq. Burda cavablarda yəqin səhv düşüb. Doğru cavabımız olacaq C variantı 10-a bərabər. Yəni bu sualda variant olaraq C variantı 10 olmalı idi. Yəqin ki, burada ədədimiz hansısa səhv düşüb, çünki cavab 10 çıxır. Baxaq 62-ci sualımıza. 30 şagirddən 16-sı əlaçıdır. Əlaçı olmayanları kəsrlə göstərin. Baxın, 30 şagirddən əgər 16 dənəsi əlaçıdırsa, 30-dan 16-nı çıxaram. Deməli 14 dənəsi əlaçı deyil. Bizə də əlaçı olmayanları kəsrlə göstədir. Mən də yazıram 30-da 14. Variantlarda 30-da 14 yoxdur. Deməli bunu ola bilsin ki, ixtisar aparıblar. İxtisar nə dayı müəllim? Surəti və məxrəci eyni birədədə bölmək deməkdir. Mən yuxarını da 2-yə bölərəm, 7 elyər, aşağıını da 2-yə bölərəm, 15 elyər və bizim kəsrimizin qiyməti 15/7 olar. Doğru cavabımız olar E variantı, 15/7-yə bərabər. 63. Üçbucağın birinci tərəfi ikinci tərəfindən 2 iki dəfə kiçik. İkinci tərəfi üçüncü tərəfindən 5 sm qısadır. Fikir verin. Üçbucağın birinci tərəfi var, ikinci tərəfi var və üçüncü tərəfi var. Birinci tərəf ikinci tərəfdən 2 iki dəfə qısadır. Birinci tərəf ikincidən 2 iki dəfə qısadırsa, mən birinci tərəfə x yazıram, kiçik olduğuna görə, ikinci tərəfə 2x yazıram. Baxaq, birinci tərəf ikincidən 2 iki dəfə qısadır. İkinci tərəf də üçüncü tərəfdən 5 santimetr qısadır. Əgər bura qısadırsa, deməli bura uzundur. Nə qədər uzundur? 5 santimetr uzundur. Yəni biri balacadırsa, o biri böyükdür. 2 dəfə bura balacadırsa, bura 2 dəfə böyükdür. 5 santimetr bura balacadırsa, bura 5 santimetr böyükdür. Bu üçbucağın perimetri 55 olarsa. Mən də bunları hamısını toplayacam və 55-ə bərabər eləyəcəm. x + 2x elədi 3x + 2x elədi 5x. 5x + 5 = 55-ə 5x = 55-dən 5-i çıxıram 50, x də bərabər 50-ni 5-ə bölürəm 10. Bizə bu üçbucağın perimetrin verib, kiçik tərəfin uzunluğunu soruşur. Kiçik tərəfin uzunluğu C variantı 10-a bərabərdir. 64-cü sualımız, diqqətli olaq. ABCD kvadratının perimetri 48-dir. BYC bərabər tərəfli üçbucaqdır. ABCD fiqurunun perimetrini tapın. Baxın, ABCD fiqurunun perimetrini verib 48. Bir daha baxaq, perimetr 48-dir, bəli. Perimetr əgər 48-dirsə, mən 48-i, baxın, bax bu kvadratdır və bunun perimetri 48-dir. 48-i 4-ə bölürəm. Tərəf olar nəçə? 12. Deməli, oldu bura 12. 12 12 və yuxarıdakı üçbucaq da bərabər tərəfli üçbucaq olduğuna görə, yəni bura 12 yazacağıma görə bunlar da 12 və 12 olur. Hamsa 12-yə bərabər olur. İndi bizdən A B E J D fiqurunun perimetrin soruşur. A B Y C, D fiqurunun perimetrini tapanda ortadakı bu xətt nəzərə alınmır. Çünki perimetr kənar xətlərin nəyidir, cəmidir. 5 dənə kənar xətt var. Ərəsi 12-dir. 5-i 12-yə vurduq, nəçə elədir? 60-a bərabər olmuş oldu. Doğru cavabımız oldu B variantı. 60-a bərabər, 60 yazanlarımız düz yazıblar. Növbəti 65-ci sualımız. Bacının 40 qardaşının 16 yaşı var. Neçə ildən sonra bacının qardaşdan 2 dəfə böyük olacağını tapın deyir. Baxın, bunu həm tənlik yolu ilə bilməliyik, həm də cavablarla da işləyə bilərik. Sertifikatda düzdür, bunu cavabla da işləmək olar. Amma bəzən o verilən istədiyi ədədin bizdən, nə bilim, 3 mislinin 5 qatının 2 vahid azını istəyir və sair. Buna görə əsl tənliyi yolunda bilin. Bacı və qardaş hər biri eyni qədər böyüyəcək. Çünki neçəsə il keçəcək. Yəni bacı da x yaş böyüyəcək, qardaş da x yaş böyüyəcək. Və bacı qardaşdan 2 dəfə böyük olacaqsa, biz həmişə kasıbın, zəyifin yanındayıq. Bacı böyükdür, qardaş balacadır. Mən də balacanı, zəyifi 2-yə vururam və böyüyə bərabər eləyirəm. Qutardı. İndi bu tənliyi həll edək. 40 üstə gəl x bərabərdir. 216-ya vurdum 32, 2-ni x-a vurdum 2x. X-ları bir tərəfə yığacam, ədədləri bir tərəfə. 2x-dan çıxdım x-ı, 40-dan çıxdım 32-ni. X bərabər nəçə oldu? 8-ə bərabər olmuş oldu. Deməli 8 ildən sonra bacının yaşı qardaşdan 2 dəfə böyük olacaq. Müəllim, bəs mən tənliyi qura bilməsəm imtahanda nə edim? O zaman Bir-bir variantları yoxlayacaqsınız. İndi birbaşa variant üzərindən göstərək. Əgər sualımızın cavabı həqiqətən də 8dirsə, 8 ildən sonra qardaşın, bacının 48 yaşı olacaq, qardaşın da 24 yaşı olacaq. Doğrudan da biri o birisindən 2 dəfə böyük olacaq. Ona görə doğru cavabımız 8-ə bərabər. Yəni 1-1 yerinə qoyub yoxladıq və doğru cavabımızı tapdıq. Gəldik 66-cı sualımıza tənliyini həll edin deyir. Bu tənliyi həll etmək üçün baxın mötərizə açıram. Bir mötərizə, ikinci mötərizə x/16 bağla vurulsun 4 bölünsün 5 bağla -4 = 28-ə. Mən nə edəcəm burada? 28-in üzərinə 4 yələcəm əvvəlcə. 28-in üzərinə 4 gələndə neçə edir? 32 edir. Sonra bir mötərizə sağdan silirəm, birin soldan silirəm. 32-ni 5-ə vuracam. 32-ni 5-ə vuranda 5 vur 2 10, 0 yazdıq bir yadda, 15. Bu da 160 elədi. Deməli x + 16 * 4 = 160-a. 160-ı da bölürəm 4-ə. Olur x + 16 = 160-ı 4-ə böləndə elədi 40. x də bərabərdir 40-dan 16-nı çıxdım. 40-dan 16-nı çıxanda 10-dan 6 çıxdım 4. 3-dən 1 çıxdım 2. Nə çıxdı? 24 olmuş oldu. D variantı 24 bizim doğru cavabımızdır. Bəli, 24 yazanlar düz yazıblar. Çeşti 67-ci sualımıza. Ədədin yüzlüyünü 3 vahid artırıb, onluğunu 8 vahid azaldsa. Baxın, yüzlüyü 3 vahid artırmaq ədədin üzərinə 3 dənə yüzlük gəlməkdir. Onluğunu 8 vahid azaltmaq ədəddən 8 dənə onluğu çıxmaq deməkdir. Yəni 300-dən 80-i çıxacam, 220 qalacaq. Bunun da cavabı müsbət olduğuna görə biz burada artar cümləsindən istifadə eləyəcəyik. Yəni cavab 220 vahid artar. Doğru cavabımız D variantıdır. Keçdik 68-ci sualımıza. 50 saat 7:00-da evdən işə yollandı. 14:35-də isə evə qayıtdı. İşə gedərkən yola 25 dəqiqə vaxt sərf etdi. İşdə nə qədər vaxt oldu? Bu Əli saat 7-də evdən işə yollandı və 14:35-də evə qayıtdı. Mən də 14:35-dən 7:00-ı nəyinirəm, çıxıram. 35-dən 0 çıxanda 35, 14-dən 7 çıxanda nə oldu? 7. Deməli, bu Əli 7 saat 35 dəqiqə çöldü olub. 7 saat 35 dəqiqə çöldü olubsa, bunun 25 dəqiqəsini çıxıram. Çıxdım 25 dəqiqəni və işdə nə qədər vaxt sərf etdiyini tapmaq istəyirəm. 7 saat 10 dəqiqə vaxt sərf edib. Yəni 25 dəqiqəsi bunun işə gedərkəndir. İndi burada bir diqqətli olaq. E, i̇şə gedərkən yola 25 dəqiqə vaxt sərf eldi. Hə, burada bir məqam var. Əli işə 25 dəqiqəyə gedibsə, 25 dəqiqəyə də geri qayıdıb. Və bunu məsələdə yazmasa belə mən məntiqindən başa düşməliyəm. Çox incə bir məqamdır. 7 saatla 14:35 arasında 7 saat 35 dəqiqə fərq var. Burası düz. Amə bu adam evdən işə yollandı və evə qayıtdı. İşə gedərkən yola 25 dəqiqə vaxt sərf edib. Bu adam işə getməyə 25 dəqiqə vaxt sərf edibsə, işdən qayıtmağa da 25 dəqiqə vaxt sərf eləyəcək. Yəni bu adamın 50 dəqiqə vaxtı gedib. Ona görə 7:35-dən nəyi çıxmalıyam? 50-ni çıxmalıyam. Bax yaddaza saxlayın. 7:35-dən 50-ni necə çıxarsınız? Nə fikriniz var? 7 saati 1 saat azaldaram, 6 saat Həmin 1 saatı da 60 dəqiqə şəklində 35-in üzərinə gətirərik. Onlar 6 saat 95 dəqiqə. Çıxılsın 50, cavabımız olur 6 saat 45 dəqiqəyə bərabər. C variantı bizim cavabımızdır. Bu sualda diqqətli olmaq lazımdır. Evdən işə gedibsə, işdən də evə qayıdacaq və bu qayıtma müddətini də mütləq nəzərə almaq lazımdır. 69-cu sualımız Aralarındaçi məsafə 240 kilometr olan iki məntəqədən eyni zamanda qarşı-qarşıya sürətləri fərqi 10 olan iki maşın yola düşdü. 4 saatdan sonra onlar görüşərlərsə, sürəti az olan maşının 2 saatda getdiyi yolu tap. Baxın, 240-ı 4-ə böləcəm. Çünki bunlar 4 saatda görüşüb. 240 kilometr yolu 4-ə böldüm. Nə qədər elədi? 100. Deməli, darısı 60 elədi. 60 elədi. Bu 60 bunların sürətlərinin cəmidir. Yəni birinciyin sürətini ilə ikincinin sürətini toplayanda neçə eləyir? 60 eləyir. Bu da deyir axı bularının sürətləri fərqi 10-dur. Yəni A-dan da B-ni çıxanda sürətləri fərqi nə cədir? 10-dur. Uzun sözün qısası iki ədədin cəmi var əlimdə, bir də iki ədədin fərqi var. Yəni 60-dan 10-u çıxıb 2-yə də bölə bilərdik. Biləmi belə yazanlar da var, düz yazıblar. Yəni birinciyin sürətini tapanda 60-dan 10-u çıxıb 2-yə böləcəm. Eləyəcək 25. İkincinin sürətini tapanda isə 60-ın üstə 10-u gəlib 2-yə böləcəm. 70-i 2-yə böldüm, nəticə oldu 35 oldu. 4 saatdan sonra onlar görüşərlərsə, sürəti az olan maşının 2 saatda getdiyi yol tap. Sürəti az olan maşın 25 sürətlə gedir. 25 sürətlə gedən maşın 2 saatda nə qədər yol gedəcək? 25-i 2-yə vurdum, 50 kilometr yol gedəcək. B variantı 50 bizim doğru cavabımızdır. Müəllim mən başqa üsullu nə elədim deyirsə isə, əgər o üsuldada siz birinin sürətinin mən aldığım sürətlərin eyni almışsınızsa, digərində və doğru üsulla gəlmisiniz. Təbii ki, burada fərqi 10 deyirsə, bir neçə üsulla bunu yazmaq olar. X, x+10, x, x-10 və s. və s. üsullarımız çoxdur. İstənilən biri ilə yazıb cavabımızı ala bilərik. 70-ci sualımıza baxırıq. Bir daha deyək, əgər bu dərsimiz sizə faydalıdırsa, videomuzu bəyənin və paylaşın ki, daha çox insan bu videodan faydalanmış olsun. Və 055 527 2599 WhatsApp nömrəmizə yazaraq bu e, deməli PDF-in izahları ilə birlikdə PDF-in özünü əldə edə bilərsiz. Həmçinin bizim tam sıfırdan dərs qruplarımıza, sınaq qruplarımıza qoşula bilərsiniz. Getdik. Perimetrinin 4/3 hissəsi 18 olan kvadratın daxilində çəkilmiş çevrənin radiusunu tapın. 4/3 hissəsi 18-dirsə, 18-i böləcəm 3-ə, vuracam 4-ə. 18-i 3-ə böləndə neçə eləyir? 6 eləyir. 6-nı 4-ə vuran da 24 eləyir. Deməli, perimeterinin 4/3 hissəsi 18 olan kvadrat. Perimeterinin 4/3-ü 18-dirsə, bəs özü nə qədərdir? Perimeter nə qədərdir? Perimetri deməli 24-dür. Bizim bu kvadratın perimetri 24-ə bərabərdir. 24-ü bölürəm 4 yerə görüm. kvadratın tərəfi nəçədir? kvadratın tərəfi 6-ya bərabərdir. Yazdım bura 6. Və bizə deyir ki, kvadratın daxilində 6 santimetrdir. Bunu yazaq. Kvadratın daxilinə çəkilmiş çevrənin radiusu. Əgər tərəf 6 santimetr isə, o zaman radius 3 santimetr olar. Radius 3 santimetrlidirsə, deməli bizdən cavabı millimetrlə mm istədiyinə görə yazacam 30 millimetrə bərabər. Doğru cavab oldu D variantı 30 millimetr. Baxa növbəti sualımıza 71-ci sualda sertifikasiya imtahan suallarındandır və ə, bu sualda biz belə bir qısa qayda öyrənəcəyik ki, həmin yolla sualları rahatlıqla yaza biləsiniz. Alıcı mağazadan ən bahalı və ən ucuz pendirdən yarım kiloqram alarsan nə qədər pul verər? Mən əvvəlcə, baxın burada pendirlərin adları yazılıb sol tərəfdə. Və burada kütlələri yazılıb, həmin kütlələrinin qiyməti yazılıb. Əvvəlcə hər pendirin e, eyni kütlədə qiymətini tapmalıyım. Yəni mən belə baxanda bilə bilmirəm hansı bahadır, hansı ucuzdur. Hamısının eyni kütləyə gətirməliyəm ki, mən qiymətini tapa bilim. Məsələn, burada adətən hamısını 1 kiloya gətirirlər. Nə bilim 100 qramını tapırlar, 1 qramını tapırlar və s. Mən qısa olsun deyə bütün e, belə deyək pendirlərin yarım kilo olsun tapacam. Məsələn, 200 qramı bunun 1 manat 30 qəpiyi isə, bəs 500 qramı nə qədərdir? Bunu da 125 qramı 2 manat 25 qəpiyi isə, bəs 500 qramı nə qədər? Hamısının yarım kilo olsun qiymətini özümcün hesablayıram. İndi qısa bir yol deyək. Tənasıb ilənlər yazır. Gətirir, yazır ki, 200 qrama 130 dursa, bəs 500 qrama nə qədərdir? Xdır. Amma indi sertifikasiya hazırlayışında bir çoxu tənasıbdan qaçmaq istəyirlər. Onları tənasıbi başqa yolla necə izah eləyək? Baxın, neçə qramın axtarırsınızsa, neçə qramı axtarırsa, həmin qramı pula vur və alınan cavabı burada verilən qrama böl. Yəni mən istəyirəm ki, motal pendirinin, bax yazaram, motal pendirinin 500 qramını tapım nə qədərdir? O zaman neçə qram axtarıramsa 500 qramı vuracağam pula 130-a böləcəm şərtdə verilən qramına, yəni 200-ə. Bu olacaq metal pendirin yarım kilosunun qiyməti. 500-ü vurdum 130-a, alınan cavabı böldüm 200-ə. Deməli 3 manat 25 qəpi, yəni 325 qəpik. Bu metal pendir. Gəldi keçipendirə. Keçipendirində 500-ü vuracağam 2 manat 20 qəpiyə, böləcəm 125-ə. 500-ü vurdum 2 manat 20 qəpiyə, böldüm 125-ə. Bərabərdir 500 vurulsun 2 manat 20 qəpiyə, alınan cavabı böldüm 125-ə. 8 manat 80 qəpiyə. Holland pendiri yaza bura Holland pendiri. Holland pendirində 500-ü vuracam 4 manata. 500-ü vurdum. 4 manatımız neçə qəpiyə? 400 qəpiyə. Böləcəm 100-ə. Bərabərdir. Təbii ki, bu rahat hissədir. 2 20, 0, 0. 2000 2000 qəpik, yəni 20 manat. Sonra inək pendirində hesablayıb burda bir yer tapıb, inək pendirdə də buradan hesablayaq. Bu hissəni təmizləyək. Hər birinin 500 qramını hesablayıram. İnək pendirini də mən 500-ü 320-yə vuracam, yazaram bura inək. 500-ü vurdum 320-yə, böldüm nə qədə? 250-yə. Baxaq. 500 vurulsun 320 bölünsün 250. 6 manat 40 qəpiy. Yəni 640 yazımırı 640. İndi ən baha Holland pendiri 2000 qəpiy, yəni 20 manatdır. Ən ucuz isə Mortal pendiri 3 manat 25 qəpiy. Deməli 20 manatla 20 manatla 3 manat 25 qəpiyi necəcəm? Toplayacam. Olacaq 23 manat 25 qəpiyə bərabər. Doğru cavabımız oldu A variantı. Bax bir daha deyirəm. Birdən yarım kilo istəmir, nə bilim 700 qram istəyəcək. 500 yox, 300 qram istəyəcək və şah Neçə qram istəyirsə, o qramı vurursuz pula, bölürsüz burdakı qrama. Vurursuz pula, bölürsüz burdakı qrama və sualın cavabını həll etmiş olursuz. 72. Ata və oğul yaşları fərqi 25-dir. 7 ildən sonra yaşları cəmi 47 olacaq. Baxın, 7 il sonra yazıram 7 il sonra. 7 il sonra ata ilə oğlun yaşları cəmi nə olacaq? 47 olacaq. Bəs yaşları fərqi nə olacaq? Yadınızda saxlayın ki, yaş fərqi heç vaxt dəyişmir. Yəni 7 ildən sonra yaş fərqi yenə 25 olaraq qalacaq, çünki yaş fərqi heç vaxt dəyişmir. Mən də burdan atanın 7 il sonrakı yaşını tapmaq istəyirəmsə 47-nə 25-i toplayıb 2-yə böləcəm. Bunu təməl qaydada biz bildirmişik dərslərimizdə. 47 + 25. 70 üstə 5 gəldim, 12, 2 yazdım 1 yadda. 72 bölünsün 2. 72-nin 2-yə böləni nə cədir? 36 elə. Deməli 7 ildən sonra atanın 36 yaşı olacaq. Bəs indi hələ bu 7 il keçməyibsə neçə yaşı var? 7 ildən sonra 36 yaş olacaqsa indi atanın 36 - 7. 36-dan 7-ni çıxıram. Neçə yaşı var? 29 yaşı var. İndiki yaşının rəqəmlər cəmini istəyir. 29-un rəqəm cəmi 11-ə bərabərdir. Bəli, B variantı yazanlar doğru cavabımızı yazıblar. Keçdik 73-cü sualımıza ədədində neçə minlik var? Minliklərin sayını soruşanda mində neçədən sıfır varsa, sağdan o qədər ədədi silirsiz. Yerdə qalan isə minliklərin sayı olmuş olur. Bəli, d variantı 70 dənə minlik var. 74-cü sualımız diqqətli olaq. 1250 litr süddan səndə 210 litr su var. Aha. Çənə iki boru qoşulub. Birinci boru 2 saatda 340 litr İkinci boru 3 saatda 270 litr su vurur. 2 boru eyni zamanda açılarsa çənd neçə saatda dolar? Baxın, 1250 litr su tutan çəndə 210 litr su var. 210 litr su nə deməkdir? Yəni bunun içərisi artıq 210 litr su ilə doludur. Mən həmin o 210 litr suyu burdan çıxıram görüm boş qalan hissə nə qədərdir bunu tapaq. 1250-dən 210-u nə etdim? çıxdım. 1250-dən 210 çıxanda eləyir 1040. İki boru qoşulur. Birinci boru 2 saatda 340 yığır. 2 saatda 340dsa, 340-ı 2-yə bölürəm, 1 saatda 170 litr su vurur. 1 saatda 170. O biri isə 3 saatda 270dir. Əgər 270-i 3 saatda vurursa, 1 saatda nə qədə vuracaq? 1 saatda 90 litr su vuracaq. İki boru eyni zamanda açılarsa, çən neçə saatda dolar? Baxın, çənin 100-süz də 210 litri doludur. Nə qədəsi boşdur? 1040-ı boşdur. İndi bizim bu borular, biri 170 vurur, biri 90 vurur. İkisi birlikdə nə qədər su vurur? 0 6 2. 260 litr su vurur. İkisi bir yerdə. Mən də 1040-ı böləcəm 260-a. 1040-ı 260-a böləndə nə qədər elədi? 4 eləmiş oldu. Deməli, həmin o çanın dolmaq üçün iki boru 4 saatda işləməlidir ki, çanımız tam dolmuş olsun. Doğru cavab oldu. 4 saat. 75 4/3 kilometr - x metr = 8/5 kilometr. Mən də deyirəm ki, 1 kilometrimiz 1000 metr olduğuna görə, 1000-in əvvəlcə 4/3-ünü tapıram, sonra da 1000-in 8/5-ini tapacam. Hər birini ayrarlıqda hesablayıram. 1000 bölünsün 4 vurulsun 3 750 elədi. 750 metr - x = mini gölürəm 8-ə vururam 5-ə. 625 də bu oledir. 625. İndi mən x-ın qiymətini burdan tapmalıyam. Gəlin tapaq. x bərabərdir 750-dən çıxacam nəyi? 625-i. Olacaq 125 metr. Çünki mən cavabı metrə çevirdim və cavabımız oldu A variantı 125 metrə bərabər. 4 km 21 metr. 4 km 21 metr 4021 metrdir çıxılsın 2 kilometr 28 metr. Yəni 2028. 11-dən 8 çıxıram eləyir 3. Burada qalır neçə? 11. 11-dən 2 çıxıram eləyir 9. Burada qalır 9, burada qalır 3. 3993. Nəsə gözümüzdən qaçmayıb, bir də baha. Deməli 4021 - 2028. Hə, 1990, 4, 3, 1993, 3000 deyir. 1993. 1993-də B variantında metrlə ifadə olunub. Yəni burada 2-dən 4-dən 1-in vermişdim, 3 qalmışdı. 3-dən 2 çıxanda elə də 1. 1993 bizim cavabımızdır. 77. Qutuda 18 ağ, 11 qırmızı, 6 yaşıl kürəciy var. Təsadüfən qutudan çıxarılan bir kürəciyin qırmızı olması ehtimalını tapaq. Baxın, kürəciklərin sayına baxaq. 18, 11 və 6. 18, 11 və 6. Nə qədər edir? 35 elədir. 35 kürəcikdən qırmızı olma ehtimalını soruşur. 35-dən neçəsi qırmızıdır? 11-i. 35-dən 11-i qırmızıdır. Ona görə doğru cavabımız olur 35/11. Hansının adını çəkdisə, baxın bu o biri suallardan deyil, bu kəsrli suallardandır. Bir kürəcik çıxaram və bunun məndən baş vermə ehtimalını soruşur. Hadisənin baş vermə ehtimalını tapanda məxrəcə bütün halların sayını yazırsınız, surətə isə axtardığınızı əlverişli halların sayını yazırsınız. 35/11 C variantı bizim doğru cavabımızdır. 78 bölənini 3 dəfə artırıb, böləni 4 dəfə azaltsaq, qismət necə dəyişər? Baxın, burada bir misal yazım özünüzdən. Məsələn 12 bölünsün 4 = 3. Bölünəni 3 dəfə artır 12-ni 3 dəfə artır. Eləsən 36. Böləndi 4 dəfə azaldı. 4-ü 4 dəfə azaldı. Eləsən 1. Bunları bir-birinə böləndə cavab neçə elədi? 36 elədi. Əvvəl 3 idi, indi oldu 36. Neçə dəfə artdı? 12 dəfə artdı. Bilirəm bəziləriniz götürüb 3-ü 4-ə vurmusuz. Yəni bunu kör-köranə yazmayın, xahiş edirəm. 3-ü 4-ə vurub 12 dəfə azaldı da var, da artdı da var. Niyə artdığını mən sizə isbat elədim ki, budur. Yəni bölənlə o qismət tərs asıldı o ifadədən istifadə elədik. Amma misal yazsaz heç qaydaya ehtiyacınız olmur və cavabı düzgün formada alırsınız. Baxaq 79-cu suala. Natural ədədi 8-ə böldükdə alınma mümkün qalıqların cəmi. Bunu qalıqlı bölmə dərsinə də qeyd eləmişik. Həmin dərsə baxmasın, qalıqlı bölmə Ağabəyli Samadın yazara YouTube kanalımızdan baxa bilərsiniz. 8-ə böldükdə alınma mümkün qalıqlar. Belə bir düsturumuz var. n vurulsun n-1 bölü 2 Bəziləriniz bilirəm bir-bir oturub hamsını hesablamısınız, amma imtahanda təbii ki, 8-ə bölmə olmaya bilər. 100-ə bölər, 200-ə bölər. Bu düsturdan istifadə edə bilərsiz. Burdakı n nədir? n böləndir, yəni 8-dir. 8 vurulsun 8-1 böl 2. Qutardı getdi. 8-i 7-yə vurub 2-yə böləcəksiniz. 56-nı 2-yə böləndə neçə elədi? 28 eləmiş oldu. Doğru cavab D variantına bərabərdir. Növbəti sual Azalanı 40 vahid azaltıb, çıxılanı 16 vahid artırsak, fərq necə dəyişər? Burada da özümüzdən bir misal yazaraq tətbiq edə bilərik. Yəni istənilən bir misal yazın. Məsələn, 200 - 100, yəni standart bir misaldırsa, 200 - 100 = 100. Azalan var, çıxılan var və fərq var. Hər ikisi var, hər üçü varımı var. Azalanı 20 vahid azaldır. 200-i 20 vahid azaldanda olar 180 çıxlanı 16 vahid artır deyir, olur 116. Əvvəl 100 idi, 16 vahid artırdım, nəçə oldu? 116 olmuş oldu. İndi gəlin bunları bir-birindən çıxaq. Yəni 180-dən çıxacam 116-nı. 180-dən 116-nı çıxanda nə deyir? 64. Əvvəl ədədimiz 100 idi, indi oldu 64. Neçə vahid azaldı? Baxa bilirsəz 100-dən 64-ə neçə vahid azalır? 36 vahid azaldı. Doğru cavabımız oldu 36 vahid azaldı. B variantı 36 vahid azaldı. Bizim doğru cavabımızdır. Bəli, B yazanlar düz yazıblar. Keçdik növbəti sualımıza. Tənliklə bağlı bir sualdır. Nə edəcəyəm? Əvvəlcə 85-dən çıxacam 28-i. Tərs əməliyyat edirik. 85-dən 28 çıxdım. O zaman 3 vurulsun 17 üstə gəl x bağla bağla bölü 2 bərabərdir. 85-dən 28 çıxandan nə isədi? 57 eləmiş oldum. Sonra nə edəsəm 57-ni 2-yə vuracam. O zaman olur 3 vurulsun mötərizədə 17 üstə gəlsin x bağla mötərizə bərabər 57-ni 2-yə vuram 114 edir. Oldumu? Oldu. Oldu. 114-ü böləcəm 3-ə. 114-ü 3-ə böləndə 17 üstə gəlsin x bərabər 114-ü 3-ə böləndə elədi 38-ə bərabər. x təbərlər 38-dən çıxacam 17-ni. 38-dən 17-ni çıxanda elə də 21. Deməli x-ın qiyməti, tənliyin cavabı nəyə bərabərdir? 21-ə bərabərdir. Doğru cavab oldu 21. 82-ci sualımız, diqqətli baxaq. 9 * x^5 < neçə? 60 bərabərsizliyini ödəyən ən böyük natural ədədi tapın deyir. Siz bilməlisiniz ki, biz əvvəlcə burada 60-dan 5-i çıxmalıyıq. Yəni 9 * x < 60-dan 5-i çıxanda nə çıxır? Elədi? 55 elədir. Oldumu? İndi x-ın yerinə bir fikirləşin görüm. Ən böyük neçə yaza bilərsiniz? Bu sadəcə vurma cədvəlidir, hesablama sualdır. X-ın yerinə mən ən böyük 6 yaza bilərəm. Çünki 9-u 6-ya vuranda 54 eləyir və 54 55-dən kiçikdir. Amma 7 yazsam nə olar? 63 eləyər və 55-dən kiçik olmaz. Deməli x-ın ən böyük natural qiyməti 6-ya bərabərdir. Yəni 55-i 9-a böldüm. 6 dəfə düşdü və doğru cavabımızdır. Qalığımız da qaldı düzdür amma 6 bizim cavabımızdır. 7 qoya bilmərsiz. Qoyub yoxlasaz görəcəksiz ki, cavab alınmır. 83. Görək 83-cü sualımız nədir? 8-də 7 hissəsi 56 olan ədədi. 8-də 7 hissəsi 56dirsə, 56-nı 56 7-yə bölüb 8-ə vuracağam. 56-nı 7-yə böləndə nə çıxacaq? 8 8i 8ə vuran da 64. Yəni hissəsinə görə də tapdım. Həmin ədədin də 64-ün 4/3 hissəsini tapın deyir. Baxın, 64-ün 4/3-ünü tapacağam. 64-ü 4-ə böldüm. Neçəyədir? 16. 16-nı 3-ə vurdum. 48 və bunun rəqəmləri cəmi. 48-in rəqəm cəmi oldu 12-yə bərabər. C variant 12 bizim doğru cavabımızdır. 84-cü sual 18 nəfərdən ibarət qrup səfərə getməyə hazırlaşır. Onlardan 9-u Şəkiyə, 12-si Qəbələyə, 3-ü isə həm Şəkiyə, həm də Qəbələyə gedəcək. Yalnız Qəbələyə gedənlərin şəxslərinin sayını tapın. Baxın. 3-ü həm Şəkiyə gedir, həm də Qəbələyə. Bunu Venn diaqramından başa belə göstəririk. Qəbələyə gedən var, bir də Şəkiyə gedən var, bir də onların ortaq olanları var. 3-ü həm Şəkiyə gedir, həm də Qəbələyə gedir. Yəni 3 nəfər ortadadır. 9-u şəkilə gedirdisə, 9 nəfərdən 3-ünü artıq qeyd eləmişəm. Görürsüz ortaya yazdığım 9-unla 3-ü orada yazılıb artıq. 9 nəfərdən 3-ü ortaqdırsa, deməli 6 nəfər yalnız şəkilə gedir. Mən indi bu sualı geniş izah edirəm, hamsı başa düşəcəksiniz. Və 9 nəfərin 3-ü ortaqdır, 3-ü ortaya qeyd eləmişəm. Deməli 6 nəfəri ancaq yalnız şəkilə gedir. 12 nəfər də cəmi qəbələyə gedir. 12-dən də 3-ü ortaqdırsa, deməli yalnız qəbiləyə gedənlərin sayı neçə nəfərdir? 9-a bərabərdir. Doğru cavabımız olur B variantı, 9-a bərabər. Keçdik növbəti sualımıza, 85-ci sual. Ədədlə ortaqla bağlı bir sualımızdır. Altı ədəddən 27, 39, 55, 14 məlum, 2 ədəd isə məçhuldur. Baxın 27 + 39 + 55 + 17 + 2 dənə də ədədi var. A, B. Buların ədədi ortası, yəni bunları toplayıb 6-ya böləndə ədəd ortası nədir? Topla böl sayına. Bərabər neçə eləyir? 41 eləyir. Yəni ədəd ortası 41-dir. Toplayıb sayına böləndə 41 aldı. İndi mən 27, 39, 55 və 17-ni toplayıram. Eləyir 138 + A + B bölünsün 6 bərabər 41. Mən də sizinlə razıyam, təbii ki 41-i mən də sizin kimi 6-ya vuracam. 41-i 6-ya vuranda nəçi eləyir? 246 eləmiş olur. 41-i 6-ya vurdum. Və 246-dan bu 4 ədədin cəmini, yəni 138-i çıxıram. Yerdə qalır a ilə b-nin cəmi. 246-dan çıxdım 138-i. Nəçi elədi? 108-ə bərabər oldu. D variantı bizim doğru cavabımızdır. Baxaq 86-cı sualımıza. Düzbucağın uzunluğu 8 sm, perimetri 22 sm-dir. Bizim bir dənə düzbucağımız var. Uzunluğu 8 və 8-dir. Perimetri bilirsiz ki, bütün tərəflərin cəmidir. Mən də bütün tərəflərin cəmindən, yəni 22-dən 2 dənə 8-i, uzunluqları 16-nı çıxıram. 22-dən 16 çıxanda nə çıxılacaq? Qalır yerdə 6. Deməli bizim düzbucağının enlərinin cəmi 6 və 6-dır. 2 dənəsi 6-dırsa, 6-nı 2 yerə bölürəm. Düzbucağın eni olur 3. O düzbucaqlının sahəsini soruşur. Eni uzunluğuna vuranda sahə tapılır ki, neçədir? 24-ə bərabərdir. B variantı bizim cavabımızdır. Növbəti sualımız 87-ci sual. 4 ardıcıl tək ədədin cəmi 208-dir. Bu ədədlərin ədədi ortası ilə. Gəlin ədədi ortasını istis-isti tapaq. Ədədi ortanı tapmaq üçün bu ədədlərin cəmini sayına bölməliyəm. 208-i sayına, yəni 4-ə böləcəm. Bu ədədlərin ədədi ortası 52-dir. Yazdım bura ədədi orta oldu neçə? 52. Əgər e, 208-i 4-ə böldüm, 52-ni aldımsa, 52-dən qabaqdakı 2 dənə tək ədədlərə baxacam. 51 və 49, çünki bunlar tək ədədlərdir axı və ardıcıldır. Sonra 52-nin sonrakı 2 dənə tək ədədlərə baxacam. 53 və 55. İstəsəz yoxlaya bilərsiniz, bunların cəmi 208 eləyir. Bu ədədlərin ən kiçiyi ilə ədədin ortasının cəmi. 52 ilə ən kiçiyi 49-un cəmi. Toplasaq bərabərdir. Nəçə eləyəcək? 101 eləmiş olacaq. 101 bizim cavabımızdır. Hissə modelindən tənliyə yazanlar da x x+2, x+4, x+6 topla 208-ə bərabər elə və hər birinin cavabını tapmış ol. 88 50 yüzlükdən 50 də yüzlük ödəyirdi ki, 50-ni 100-ə vur. 50-ni 100-ə vura biləndə 2 dənə sıfır gəlir. 5000. 40 dənə onluğun cəmi. 40 dənə onluq da 400 elədi. Bunların cəmini istəyir. 40 də nə? 40-a vurmadım deyildi. Oldu 5400-ə bərabər. Cavab olur C variantı, 5400. Baxaq 89-cu sualımıza. 9 metr 7 desimetr 2 santimetr. Gəlin hamısını santimetrə çevirək. 9 metrimiz bilirsiniz ki 900 santimetrdir. 7 desimetrimiz 70-dir, 2 santimetrimiz də 2-dir. 972-nin 9-da 5 hissəsi neçə santimetrdir? Mən əvvəldən hər şeyi santimetrə çevirdiyimə görə işim rahat oldu. Nə edəcəm? 972-ni böləcəm 9-a, vuracam 5-ə. Edəcək 540 sm-ə bərabər. Doğru cavab oldu. C variantı 540-a bərabər. 8/3 kq 600 qramdan nə qədər çoxdur? Bilirsiniz ki, 1 kq 1000 qramdır. 1000-i 8-ə bölüb 3-ə vuracam. 1000-i böldüm 8-ə, vurdum 3-ə. 1000-i 8-ə bölüb 3-ə vuranda nəçə edir? 375 edir. Və 600 qramdan nə qədər azdır deyir. 600 qramdan 375-i çıxacam və sualımın cavabını tapacağam ki, 225 qrama bərabərdir. A variantı bizim doğru cavabdır. 91-ci sual. Verilmiş bərabərlikdə x-ın qiymətini tapın deyir. Mən burada x-ın qiymətini tapmaq üçün hər şeyi eyni vahidə gətirəcəm. Məsələn, <coughs> üzr istəyirəm. Hər şeyi, məsələn, santimetrə gətirə bilərəm və ya həm də hər şeyi millimetrə gətirə bilərəm. Seçim sizindir. Gəlin hər şeyi gətirək, nə bilim, santimetrə. 13 metrimiz 13-ü 100-ə vuracam 1300 santimetrdir. Yanında da 7 var, oldu 1307 santimetr. 120 millimetr də 12 santimetrdir. Deməli 1307-dən çıxacam nəyi? 12-ni. 1307 - 12. Elədir? 1295 santimetrə bərabər. Doğru cavabımız olur B variantı. 1295 santimetrə bərabər olmuş olur. Keçdik 92-ci suala. Verilmiş bərabərlikdə x-ın qiymətini tapın. Verilmiş bərabərlikdə x-ın qiymətini tapmalıyıq. Gəlin tapaq. Bizim əlimizdə nələr var? x üstəgəlsin 4də 1 manat və 18 qəpiy var. Bilirsiniz ki, 1 manatımız 100 qəpiydir. 100-ün 4də birinə baxacam. 100-ün 4də biri eləyir 25 qəpiy. 25 qəpiy ilə 18 qəpiyi toplayacam. Olur x üstəgəlsin 25-in üzərinə gəldim, 18 gəldim. Oldu 43 qəpiy bərabərdir 5/3 manat. 5/3 manatımız nədir? 1 manatımız 100 qəpiyidir. 100-ün 5/3-ünü tapacam. Nə edirəm? 100-ü bölürəm 5-ə, vururam 3-ə. 100-ün 5/3-ü -də, də 60 qəpiy. 60 qəpiyindən də 30 qəpiy gəldim, oldu neçə? 90 qəpiy. Və 90-dan çıxacam nəyi? 43-ü. 90-dan 43-ü çıxanda neçəyə? 47 qəpiyə bərabər olmuş oldu. A variantı 47 qəpiy, bizim doğru cavabımız olmuş olur. 93-cü sual. Uzunluğu 7 metr, eni 5 metr olan otağın döşəməsinə hər tərəfdən 1 metr boş yer qalmaqla palaz sədildi. Palazla örtülmüş sahə nə qədərdir? Baxın, bu bütöv 7 metrdirsə, 1 metr burada boşluq var, 1 metr də burada boşluq var. 7-dən 1 burdan, 1 burdan çıxaram, yəni 2 metr çıxaram. Palazın uzunluğu olar 5 metr. Eyni şəkildə 5 metrdən, bax bütöv 5 metrdir. 1 metr burada boşluq var. Yazıb da bütün divarlardan 1 metr aldı. 5-dən 1 metr bura, 1 metr bura çıxaram. Nə qəd eləyəm? 3 metr eləyəm. Deməli bizim palazmızın eni 3 metrdir. 5O, 3də O. o. Sahəni soruşur. 5i vuracam 3ə. Nə qəd olacaq? 15 metrin kvadratı olmuş olacaq. Doğru cavabımız olur 15 metrin kvadratı. C variantı doğrudur. Çeşidli 94-cü sualımıza. Verilmiş fiqurun perimetri bizdən soruşulur. Perimetri tapmaq üçün baxırsınız ki, nəyi hesablayacağıq? Aşağı hissə 10dursa, Bu ondan yuxarı hissədə də olmalıdı. Bu ondan yuxarı hissədə baxın. Bir hissəsi belə verilib 7. Baxın 10 bütövdür. Onun 7 hissəsi burada verilib. 10-dan 7-ni çıxıram. Deməli bu hissəsində nəcisə də 3'dür. Çünki bu 2 dənə xəttdir. Bax birinci xəttinə, ikinci xəttdir. Bir düz xətt düzə birləşdirsəz 3 bura, 7 bura, 10 verəcək. İndi birinin aşağıı eləblər də biraz 7-ni aşağı çəkiblər. Yəni sualın biraz fərqli forması budur ki, onu yuxarıda 3 və 7 şəklində ayrı-ayrı çəkiblər. Deməli axtardığım xəttin biri oldu 3. Eyni şəkildə bu biri tərəfə də bunu diqqətlə baxırıq və bu 3 oldu, bu heç. Yəni bura 9dursa, bu 9-dan bir hissəsi burada da 6, bir hissəsi də buradadır. Yəni bu 9 bütövdür, bir hissəsini bura qoyublar, bir hissəsini biraz arxaya qoyublar. Yəni 9-dan 6-sı buradadırsa, bura neçəsi qalır? 3-ü qalır. Deməli bu xəttimizin uzunluğu nə olur? 3-ə bərabər olmuş olur. Qutardı, getdi. Perimetr tapmaq üçün gördüyünüz bütün xətlərin cəmini tapacaqsınız. Yəni 9 burada dursa sağda da 9 oldu, 10 aşağıdadsa yuxarıda da 10 oldu. Biz bir-bir hesabladıq. İndi gəlin 9 + 10 = 19, 9 + 6 = 25, 7 3 10 35, bu da 3 38. Doğru cavabımız olur B variantı 38. Bu sualdan Fesin kitabında əldə edib istifadə bilərsiz. Kitabımızı əldə etmək istəyirsinizsə 077 598 3800 WhatsApp nömrəsinə yazaraq kitabı olduğunuz yerə sifariş verə bilərsiniz. İstərmik, istər, istər sertifikat imtahanına hazırlaşanlar üçün bütün imtahana indiq edilmiş sual tiplərinin nümunələrindən çoxlu testlər salmışıq. Oradan işləyə bilərsiniz. Gəldik 95-ci sualımıza. Hesablandır. Gəlin hesablayaq. Əvvəlcə mötərizənin içərisini hesablayacağıq. Mötərizənin içərisini hesablamaq üçün mən nə edəcəm? Deməli, burada 43-ü 5-ə vuracağam. 43-ü 5-ə vuran da elə 215. Bura oldu 215. Gəlin bunu silək, yazaq 215. Sonra 385-dən 215-i çıxıram. 385-dən çıxdım 215-i. Deməli, bu elə 34526 üstə gəl 385-dən 215-i çıxdım. Əla. 385-dən 215-i çıxanda bizim mötərizəmizin cavabı olur nə? 170. 170. 170-i böləcəm 2-yə. 170-i bölürəm 2-yə. Necə elədi? 85 elədi. Yazdım bura 85 - 96 bərabərdir 34526-dan üzərinə gəlirəm 85-i çıxıram 96-nı. Eləyir 34515. Doğru cavabımız olur E variantına bərabər. Keçdik 96-cı suala. 96-cı sualda 6970-i böləcəm 17-yə. 6970 bölünsün 17 eləyir nə qədər? 410. Yəni 45 + x bağla üstəgəl 287 - 13 bərabər neçə? 410. -a. Yazdım bura 410. Sonra nə edəcəm? 410-dan üzərinə 13 gələcəm. Yəni əməliyyatları tərsində təkrarlı təkrarlı gedirəm. Möhtəzənin birini burdan silin, birini burdan. 410-un üzərinə gələcəm onun üçün. 410 / 13 elə də 423. 45 + x + 287 bərabərdir 410 üzərinə 23 gələn e, 13 gələndə deyir 423. İndi 423-dən 287-ni çıxacam. Eləcə 136. 45 + x = 136-ya. x də bərabərdir 136-dan 45-i çıxaram. Neçə eləyər 91-ə bərabər olmuş olar. B variantı 91 bizim doğru cavabımızdır. 97-ci sual. Yazırıq a^491 < 1155-dən. Biz burada əvvəlcə 1155-dən çıxacağıq 491-i. 1155-dən 491-i çıxanda 664 qalır. a-nın ala biləcəyi ən böyük natural qiymət. 664-dən kiçik olan ən böyük ədəddir 663-dür. Cavabımız olur d variantı 663-ə bərabər. 98-ci sualımız da rahat suallardandır. 1 litrimiz 1000 ml olduğuna görə 1000-in 1/4-ünü tapacam. 1000-in 1/4-i nə qədər eləyir? 250-yə bərabər eləyir. Oldu 250 + 350 - 108. Qutardı. 250 + 350 - 108. 492 bərabər oldu. Cavab oldu A variantı. 492 ml-ə bərabər. Baxaq 99-cu sualımıza, qarlamamız açıq burda. 99-cu sualda gəlin hamsını eyni vahidə çevirək, sonra hesablamamıza aparaq. Yəni burada x-ın qiymətini tapmaq üçün biz bu ifadə ilə bu ifadəni toplayacağıq. Yəni 4 metr 32 santimetrin üzərinə gələcək 5 santimetr, neçə millimetr? 2 millimetr. 2 millimetr. Bu da yəni 4 metr 37 santimetr 2 millimetr. 4 metr 37 santimetr 2 mm bizim cavabımızdır. 100-cü sual. Bölən 230, natamam qismət 49 olarsa, ən böyük bölünən neçə olar? Baxın, bu natamam qismət deyilsə qalıqlı bölmədir. Bölən 230-dur. Natamam qismət 49-dur. Qalıq ən çox 229 ola bilər. Çünki ədədi 230-a bölürəmsə, qalıq ondan balaca olmalıdır. Ən böyük də neçə ola bilər? 229. İndi 230-u 49-a vurub üzerinə 229-u gələcəm və bölünlənin ən böyük qiymətini tapmış olacam. Bu da eləyəcək, deməli, neçə 11.499. Doğru cavabımız olacaq E variantına bərabər. Baxırıq 101-ci sualımıza. 328.614 ədədi verilib. 328.614 ədədi. 10 minliklərə qədər yuvarlaqlaşdır. Təkli, onluq, yüzlü, minli, 10 minli. 10.000'li 10 ileride yuvarlaklaştırdık da bu bir vahid artım verir ve olur 33, 0, 0, 0, 0. Ve bunun nisi defa azaltılıyor? 5 defa azaltılıyor. Böleceğim 5'e. 33'ün içerisinde 5, 6 dəfə çıkılsın 30. 30'un içerisinde 6, 1, 2, 3 tane de 0 buraya yapıştırır. Olur ne? 66.000. C variantı bizim doğru cevabımızdır. 102 Bir ədədi 5 dəfə artırıb üzərinə 910 gəldikdə cəm 1680 verir. Tərs əməliyyat apararaq 1680-dən həmin o üzərinə gəldiyimiz 910-u çıxaq. Çıxdım. 0 7 16-dan 9 çıxsa neçə edir? 7 eləmiş olar. 770-i də 5 dəfə artırıb 770 alıblar. İndi mən 770-i də 5 dəfə azaldacam, görüm ədədimiz neçəymiş. 1 dəfə -5 27-nin içərisində neçə dəfə olur? E, deməli 8 yox, 4 5, 5 dəfə çıxılsın 25, 20-nin içərisində 4 dəfə. 154. 154-ün rəqəmləri cəmi. 1 5 4-ün rəqəm cəmi oldu 10. Cavabımız oldu A variantı, ona bərabər. 103 bərabərsizliyi ödəyən natural ədədlər üçün aşağıdakı variantlardan hansı doğrudur? Deməli 3a = 10b = 2c = bu d deyə demək idi. Yəni 1 dey demək də d deyəndə 1-ə vururlar. Yəni heç nə yoxdursa 1-ə vurmadım. Biz bilirik ki, vurmada birinci əzbər qaydasını deyək. Vurmada böyüyün yanında kiçik olur, kiçinin yanında böyük olur. Yəni bu ifadələrdən ən böyüyü d-dir. Çünki balaca ədədin yanında böyük hərf olarmış. Ən böyüyü d, sonra 1-dən sonra 2 gəlir c, sonra a, sonra b. Yaddınızda saxlayın. Vurma və toplama olanda Böyük rəqəmin yanında kiçik hərf dayanır. Kiçik rəqəmin yanında böyük hərf dayanır. D, C, A, B. Yəni A variantı bizim cavabımızdır. Və ya müəllim digər bir üsulumuz vardı. Hər bir həddi ürəyimizdən yəni, eyni bir ədədə, məsələn biz həmişə dərslərimizdə 30-a bərabərləşdirirdik. Hamsının ortaq, yəni eyni bir ürəyimizdə yəni, də bərabərləşdirirdik. 30-u 3-ə böləcəm, A ouldu 10. A-ya yazdım 10. 30-u 10-a böldüm, A oldu 3. 30-u 2-yə böldüm C oldu 15. 30-u 1-ə böldüm D oldu 30. Həqiqətən D ən böyüyüdür, 30-dur. Sonra C gəlir, 15, sonra A gəlir, sonra da B gəlir. Kimlər bu dediyim sonuncu izahı tam başa düşmək istəyirsə, müqayisə məsələləri Ağabəyli Səməd din yazaraq YouTube kanalımızdan izahına baxa bilər. 104-cü sualımıza baxırıq. Kvadratın perimetri 24 santimetrdir baxın perimeter 24 santimetrdirsə 24-ü 4 yerə bölərəm. Bu kvadratın tərəfini taparam ki, neçədir? 6-dır. Tərəfi 6-dırsa 6-nı 6-ya vuraram, sahə nə olar? 36 olar. Və kvadratın sahəsindən 4 kvadrat santimetr böyük olan, kvadratın sahəsindən, yəni 36-dan 4 kvadrat santimetr böyük olan 40 olan bir düzbucağımız var. Düzbucağın eni isə 5-ə bərabərdir. Sahəsi 40-dırsa, eni 5-dir. 40-ı 5-ə böldüm. Neçələdə uzunluğu 8 eləmiş oldu. Bu düzbucaqlının perimetrini tapın. Eni 5-dir, uzunluğu 8-dir. 5-dən 8-i toplayıb 2-yə vuracam. 13-ü 2-yə vura nəçə elədi? 26 sm eləmiş oldu. A variantı 26 bizim cavabımızdır. 105 üçbucağın birinci bucağı 93 dərəcədir. Bir bucağını yazdım 93 dərəcə. Gəlin bunu kör bucaq şəklində çəkək. 93 dərəcə. İkinci bucağı düz bucağın üçdə biri. Düz bucaq 90 dərəcədir. 90-ın üçdə bir hissəsinə baxırıq. 90-ın üçdə bir hissəsi 30 olacaq. Yazdıq bura 30 dərəcə. Üçüncü bucağı tapındır. Baş üstə tapaq. 93 ilə 30-u topluyuram. Eləyir 123. Və üçbucağın daxili bucaqlarının cəmi 180 dərəcə olduğuna görə 180-dən çıxıram 123. -ü. 10'dan 3 çıktım 7. 7'den 2 çıktım herhalde 5. Oldu ne dərəcə? 57 derece. Doğru cevabımız oldu. A variantı 57 dereceye beraber. Eğer videolarımız size faydalıysa videomuzu beğenin ve paylaşın ki daha çok insan faydalanmış olsun. Bu suallar sertifikasiya imtihanının indiye qədər imtihanda olmuş bütün suallarını əhatə Eğer siz bu pdf elde edilmeyi istiyorsanız 055-527- 2599 WhatsApp nömrəsinə yazaraq siz də bu PDF-i əldə edə bilərsiniz və həmçinin dəstərlərimiz haqqında məlumat ala bilərsiniz. Getdik. 732 tomboqdan 1/6-sı 1-ci gün. 732-nin tez 1/6-nı tapacam. 732-ni 6-ya bölüb nə edəcəm? 1-ə vuracam. Deməli 732-ni böldüm 6-ya. Neçə elədi? 122 elədi və qalan buğdanın yarısının. Əvvəlcə 732-dən 122-ni çıxa görək nə qədər buğda qalır? 732-dən 122-ni çıxanda buğda qalır 610. Qalan buğdanın yarısı isə ikinci gün satıldı. Neçə ton buğda qaldı? 610-un yarısı satılıbsa, yarısı da qalacaq deməkdir. Yəni e, 610-un yarısını taparam. Deməli, nəçə edir? 100 demede 600 onun yarısı ne şey diyar? 305 yer 305. 600 ondan 305'i satılar, 305'i kalar. Baxırıq 107-ci sualımıza. Ana kırmızı lentdən 5 3 metr. Bizim lentimiz 5 3 metre kırmızıdan götürübsə, 1 metrimiz 100 santimetrdir. 100'ün 100 5 3 hissəsini tapacağım. 100'ü 5'e böldüm, 20. 20'ni 3'e vuracağım, 60 santimetre. Bu oldu kırmızı lent. Yaşıl netdən isə 5/2 metr aldı. 100 metrin, yəni 100 santimetrin 5/2-sini. 100-ü 5-ə böləcəm. 20, 20-ni 3-ə vuracam, 40 santimetr. Oldumu? Və bunlar arasında nə qədər fərq var? Bir obyisə nə qədər uzundur deyir? 60-dan 40-ı çıxacam, 20 santimetr biri digərindən uzundur. C variantı bizim doğru cavabımızdır. 108. Eni uzunluğundan 3 dəfə kiçik olan bir düzbuzalının perimetri 32-dir. Baxın bizim bir dənə düz var. Eni x'tır. uzunluğu 3 xtır Eni uzunluğundan 3 dəfə kiçidir. Perimetri isə 32'dir. Demek ki, eni ile uzunluğunu toplayacağım, vuracağım 2'ye ve neye beraberleyeceğim? 32 32'ye beraberleyeceğim. Yani Yəni ne inəcək? 32'ni 2 yerə bölərəm. Düz eni ve uzunluğunun neye bərabər olduğunu taparım. Yani x dan 3 x topladım. Perimetre ne deməkdir? Bunları toplayıb 2-yə vurmaq deməkdir. 37-ni 2-yə bölürəm. Hə? Sən demə bunların cəmi 16 imiş. X-dan 3x-i toplayanda 4x 16-dırsa, x-ımız da olur 4-ə bərabər. Düzbucaqlımızın eni 4, uzunluğu isə 3*4, yəni 12-dir. 12-ni də 4-ə vuranda 48. Doğru cavabımız oldu, 48-ə bərabər. Diaqram sualımıza baxaq. Görək nə diaqram sualı. Verilmiş diaqramda 1 gün ərzində mağazada satılan meyvələrin kütlələri göstərilmişdir. Bir günə satılan meyvələrin orta statistik nəticəsini tapın. Baxın, bəzi müəllimlər götürürlər, bu ədədlərin hamısını toplayırlar və 5-ə bölürlər. Sualın cavabını da tapırlar. Amma orta statistik nəticə deyəndə yadınızda saxlayın. Ola bilər bu sualda toplayıb 5-ə bölmək düz gəlir ədəd ortanına, amma imtahanda başqa ədədlər versə düz gəlməyəcək. Orta statistik nəticə median deməyir və orta statistik nəticəni tapmaq üçün verilən ədədləri kiçikdən böyüyə doğru düzməliyik kisidən böyüyə doğru düzməli və ən ortada qalan ədədi, ən ortada qalan ədədi götürməliyik. Yəni solda da ikisi qalsın, sağda da ikisi qalsın, ortaya 9 ədəd düşür. 9 kqram düşür. Deməli bizim orta statistik nəticəmiz 9 kqramə bərabərdir. Müəllim mən toplayıb 5-ə bölmüşəm. Sərf yolla gedib cavabı düz almışam. Yəni ədədlər dəyişsə imtahanda həmin cavabı almaya bilərsiniz. 109. Kvadratın statistik sözü gördüsə median deməyə yadınızda saxlayın. Kvadratın daxilinə çəkilmiş çevrənin radiusu 8 sm-dir. Kvadratın daxilinə çəkilmiş çevrənin radiusu neçə santimetrdir? 8 santimetrdir. Radius 8-dirsə tərəf 16-dır. Kvadratın sahəsini soruşur. 16-nı vuracam 16-ya, eləyəcək 256. Cavabımız oldu B variantı, 256-ya bərabər. 110 Düzbucaqlının uzunluğu 11, n isə sahəsi 36 olan kvadratın tərəfinə bərabərdir. Düzbucaqlının uzunluğu 11-dir. n isə sahəsi 36 olan, sahəsi 36 olan kvadratın tərəfi nə cədir? 6-dır da. 6-nı 6-ya vursalar 36 olsun. n isə 6-dır. Bu düzbucaqlının sahəsini tap. 6-nı vur 11-ə, eləsin 66. 111 məftil parçasının sahəsi 81 olan kvadrat düzəltdilər. Baxın, məfdil bu belə bir uzun bir məfdil idi. Bunu belə əyidik. Sahəsi 81 olan bir kvadrat düzəltdik. Kvadratın sahəsi 81dirsə, tərəfi nəçə olur? Təbii ki, 9 olur. İndi mən də 9-u 4-ə vuraram. Baxın, 9-u 4-ə vuraram və bu məfdilin ümumi uzunluğunu, yəni kvadratımızın perimetrini 36 taparam. Kim bilmirsə yazsın. Məfdilin uzunluğu fiqurun perimetridir. Məfdilin uzunluğu fiqurun perimetridir. Yəni məfdilin uzunluğu 36-dır. 36-nı 4-ə böldüm. kvadrat düzəltdim. kvadratın sahəsi 81 oldu və kvadratın tərəfi 9-dur. Həmin məfdilin uzunluğu nə oldu? 36 olmuş oldu. Biz də indi bu məfdili əyirik. Bir dənə bərabər tərəfli üçbucaq düzəldirik. Bizim bərabər tərəfli üçbucağımızın da perimetri 36 olur. Həmin məfdilə eymişəm də. Sahəsi eyni olmur ha. Perimetri eynidir, yaddınıza saxlayın. Eyni məxfildən düzəldilmiş fiqurların perimetrləri bir-birinə bərabər olur. Perimetri 36-dırsa, tərəfi 12, 12 və 12-dir. Çünki 36-nı 3-ə böldüm, tərəf oldu 12. Üçbucağın tərəfi nə qədərdir? D variantı 12-yə bərabərdir. 112-yə baxaq. Ata saat 7:40-da evdən çıxıb zavoda getdi. O 8 saat işlədi. Ata evdən zavoda getməyə və geri qayıtmağa cəmi 50 dəqiqə vaxt sərf etdi. O saat neçədə evə qayıtdı? Baxın, saat 7:40-da evdən çıxıb zavoda getdi və 8 saat işlədi. Diqqətli olun. 7:40-dan evdən çıxır və gedir 8 saat işləyir. 15:40-a gəlir. Ata evdən zavoda getməyə və geri qayıtmağa da 50 dəqiqə vaxt sərf edir. 15:40-ın üzərinə də həmin bu yolun vaxtını gəlirəm 50 dəqiqəni. Elədir 15.90. 90, 90 dəqiqə nə deməkdir? 90 dəqiqə 1 saat 30 dəqiqə deməkdir. Bu da elədir 16 saat 30 dəqiqə. Doğru cavabımız olur B variantı 16.30-a bərabər. 113-ə baxaq. Şagird hər dəfə 1 saat 20 dəqiqə olmaqla həftədə 3 dəfə idmanla məşğul oldu. 1 saat 20 dəqiqəni 3 dəfəyə vururam. Elir 3 saat 60 dakika. 1 saat 3'e vurdum. 3 saat 20 dakikadan 3'e vurdum. 60 dakika. 60 dakikada 1 saat olduğuna göre onu da 3 saatin üzerine gelirem. Olur 4 saat. Doğru cevabımız olur. E varyantı 4'e beraber. Baha 114'e. Bir hovuz 1440 litre su tutur. Boş hovuz 45 dakikasında 2 krandan akan su ile dolur. Siz də düşünürsüz ki, 1440 litri, 1440 litri. Əgər 45 dəqiqəyə iki kran doldurursa, görək 1 dəqiqəyə bunların ikisindən nə qədər su axır. İki krandan dəqiqədə 32 litr su axır. Bu 32 litrindən 14 litrini birinci krandan axırsa, yerdə qalan 18 litri də ikinci krandan axmış olur. Yəni A variantı bizim cavabımızdır. Keçdik 115-ci sualımıza. Bir daha xatırladaq, bu suallar sertifikasiya imtahanında olmuş indiyə qədər bütün imtahan sualları və model testlərdir. Bəzi suallardır. Əgər bu sualların PDF-ini əldə etmək istəyirsinizsə, 055 527 2599 WhatsApp nömrəmizə yaza bilərsiniz. Getdik. Radiusu 4 sm olan iki dairəni yanaşı qoysaq, onların diametrlər cəmi neçə metr olar? Neçə santimetr olar? Əgər bura 4düsə, bu da 4 olur. Burada 4 olur, burada 4 olur. Diametr 8-dir. Diametr nədir? 2 radiusə bərabər. Bunun da diametri 8-dir. 8-dərin cəmi oldu 16 sm. C variantı bizim cavabdır. Bərabər tərəfli üçbucağın perimetri 27 sm-dir. Bərabər tərəflidirsə 27-ni 3 yerə bölürəm, tərəflər olur 9. Uzunluğu bu üçbucağın tərəfinə bərabər olan düzbucaqlı ilə Deməli uzunluğu 9 olan düzbucaqlının perimetri neçədir? 22-dir. Düzbucaqlının enini tapdır. 22-dən bu 9-ları, 2 dənə 9 nəyin edir? 18-i çıxaram. 9 9 18 yerə çıxdım. Qaldı yerdə 4. 4 də 2 dənə enin cavabıdır. 2 dənə en-dir. 4-ü də 2-yə bölürəm. Düzbucaqlının eni olur 2-yə bərabər. B variantı bizim cavabımızdır. 117 Sahəsi 196 kvadrat metr olan bağın 1/4 hissəsində meyvə ağacları əkildi. Kvadratın şəkilli həmin hissəni, kvadrat şəklə həmin hissəni çəpər almaq üçün neçə metr məftildən istifadə olunur? Baxın, sahəsi 196-dır. Bunun 1/4-i meyvə ağacı çəkildi. Gəlin 196-nın 1/4-ünü tapaq. 4-ə böldüm. 4 dəfə Bu da 49. Deməli bizim bu kvadrat şəkilli yerimizin sahəsi 49'dur. Sahəsi 49'dursa tərəfi nə olmalıydı? 7 olmalıydı. Belə bir tərəfi 7 olan kvadrat şəkilli məfdilin perimetrini soruşur. 7-ni vururam 4-ə, perimetri nəçə oldu? 28 metr olmuş oldu. D variant 28 bizim cavabımızdır. 118 Perimetr, yəni o çəpərin uzunluğunu soruşursa sizdən nə qədər çəpər lazımsa. Siz bilin ki, fiqurun perimetrini sizdən soruşur. Ananın yaşı qızın yaşının 4 qatına qədərdir. 12 il sonra onların yaşları cəmi 74 olacaq. Baxın, ana və qızı. 12 ildən sonra bilirsiniz ki, baxın, hərəsi 12 yaş böyəcək, ana da 12 yaş böyəcək, qızı da 12 yaş böyəcək və bunların cəmi yaşı 74 olacaq. Hərəsi 12 12, yəni 24 yaş artım verəndən sonra 74 olacaqdır, düzdürmü? Mən də 74-dən 2 dəfə 12-ni, yəni 24-ü çıxıram ki, görüm indi ana ilə qızın yaşları cəmi nəçədir. İndi ana ilə qızın yaşları cəmi 50-dir və biri x olanda o birisi 4x olur. Biri obisinin 4 qatıdır, yazılıb da şərtdə. Buların cəmini 50-yə deyincəm, bərabərləşdirəcəm. 5x-imiz əgər 50-dirsə, x + 4x = 5x. x də oldu 10. Qızın yaşı 10'dur, ananın yaşı isə 4 * 10, yəni 40-a bərabərdir. B variantı 40 bizim doğru cavabımızdır. 119. Avtomobilin yanacaq çanında x litr benzin var. Baxın, x litr benzinimiz var. Avtomobil bir neçə kilometr yol getdikdən sonra a litr benzin sərf olunur. Yəni x-dan a-nı çıxdım. Və Çəndə əvvəlki benzinin yarısı qədər benzin qalır. Çəndə əvvəlki benzinin, yəni x-ın yarısı qədər nə qalır? Benzin qalmış olur. İndi baxın, burdakı böl 2-ni mən sol tərəf <coughs> üzrəsinə sol tərəfə atmaq istəsəm, bölün tərsinə də vurdu. Yəni mən x-a-nı 2-yə vursam, bax böl 2-ni bu tərəfə atdım, elə düşünün. O zaman burada x qalmış olur. Yəni variantlara baxım, təbii ki, bunu elədim ki, Əgər x/2 burada yoxdursa, deməli həmin o böl 2-ni bölmənin tərsinə də vurmalıdır. O tərəf atıblar, vurub kəliblər. Yəni x - a * 2 = x. Bu mövzunun adı ifadə qur mövzusudur və Fesin kitabında bu mövzudan sizin üçün suallar var, ifadəni qurulmasına aid. Əgər kitabımızı sifariş eləmək istəyirsə, 077 598 3800 WhatsApp nömrəmizə yazaraq siz də kitabımızı ə, olduğunuz yerə sifariş edə bilərsiniz. 120, bir maşında 48 sm, o birində bunun 3dəki hissəsi qədər var. Birində 48-dir. O birində isə bunun 3dəki hissəsi. 48-in 3dəkisi nə qədər eləyir? 48-i 3-ə böldüm 16, 2-yə vurdum 32. Hər gün 8 sm satılır. 48-in üstə 32-ni gəlirəm, 0.80. 80-i də böləcəm 8-ə. Hər gün 8 sent ilə satılırsa, neçə günə bu bitər? 10 günə bitmiş olar. 121. Ata ilə oğlun indiki yaşlarının cəmi 43'dür. Yazdım bura, ata + oğul = yaşların cəmi 43'dür. 5 il sonra oğlun yaşı 11 olacaq. Əgər 5 ildən sonra, bax 5 il sonra oğul 11 yaşında olacaqsa, 11-dən 5-i çıxıram, deməli indi oğlun 6 yaşı var. Hazırda oğul 6 yaşındadır. 43-dən 6-nı çıxıram, atanın indiki yaşını tapıram. Atanın indiki yaşı 27-dir və atanın 3 il əvvəlki yaşını soruşur. 27 yaşlı olan 27-yə 37-ni düzüləşdirirəm. 37, düzü 37 yaşlı olan bir adamın 3 il əvvəl neçə yaşı var idi? 37-dən 3-ü çıxıram, 34 yaşı var idi. E variant 34 bizim cavabımızdır. 122. Aralığındakı məsafə 234 kilometr olan A və B şəhərlərindən eyni zamanda qarşı-qarşıya və ya səbəci və motosikletçi yola düşdü. 2 saatdan sonra onlar arasında qalan məsafə 114 kilometr oldu. Motosikletin sürəti Vespeçinin sürətindən 4 dəfə çoxdur. Baxın, biz bilirik ki, 234-dən 234-dən 114-ü çıxmalıyıq, çünki bu arada qalıb. Yəni bu məsafə gedilməyib. Gedilməyibsə bunu çıxmalıq lazımdır. 0 2 və 120. 120 kilometr yol gedilib və bu yol 2 saatda gedilib. 120-ni 2-yə böldüm. Oldu sürət neçə? 60. Birinin sürəti obisinin 4 dəfə böyükdür. Yəni biri x-dırsa, o biri isə 4x-dır. Cəmi də 60-a bərabərdir. 5x = 60. x də bərabər neçə? 12. Vəsibəcin sürətinə qədərdir. Vəsibəci sürəti azalan olduğuna görə x = 12-yə bərabər edilir. 123. Aralığındakı məsafə 32 olan iki stansiyadan eyni zamanda əks istiqamətdə sürətləri 63 olan və 74 olan iki qatar yola düşdü. 4 saatdan sonra qatarlar arasında məsafə nə qədər olacaq? Əvvəldən aralarındakı məsafə məlumdur. Əvvəldən aralarında 32 kilometr məsafə var. Biri sağa gedir, biri sola gedir. Birinin sürəti 63-dür, birinin sürəti 74-dür. Mən də 63-nı 74-ü toplayıram, sürətləri topladım və zamana vururam. Bu da elədir 7 və 137. 137-ni də 4-ə vururam. 28 2 yadda 12, o da 2 yadda 14, 1 yadda 548. Baxın. 548-i bunlar özləri sürərək gediblər. Axı 548-dən əlavə də əvvəldən arada 32 kilometr yol var idi. Bu yolda ümumi yolumuz nə edəcək? Artırmış olacaq. O da olacaq 580-ə bərabər. Yəni bu 74-dən 63 4 saata 548-i gediblər. Əvvəldən 32 olduğuna görə bu da bir az məsafəni artırır arada. Eləyə nə qədə? 580-ə bərabər. 124 Qayık çayın axını ilə 3 saat 51 gedir. Mən 51-i 51-i bölürəm 3-ə və axın ilə nəyi tapıram? Sürəti tapıram. 51-i 3-ə böldüm 17 17 artırılmış sürətdə, axın ilə sürətdir. Bu 17-dən 2-ni çıxıram görüm, katerin öz sürəti normal sürət neçədir? Katerimizin öz normal sürəti 15-dir. Qayık çayın axınına qarşı 2 saatda nə qədər yol gedər? 15 sürəti olan qayık 2 də bunu çay geri çəkəcək, axına qarşı yəcək, olacaq 13 sürətinlə və 13 sürətinlə 2 saat yoldu olacaq. 13-ü də 2-yə vurdum. 26 kilometr bizim cavabımızdır. Gəldik sonuncu 125-ci sualımıza. Aralığındakı məsafə bizə verilib. Sürətləri 81 və 74-dür. 7 saatdan sonra onlar arasındakı məsafəni soruşur. Siz bilirsiniz ki, qarşı-qarşıya hərəkətdə sürətlər toplanılır və zamana vurulur. Yəni 81-ni 74-ü toplayacam, alınan cavabı vuracam 7-yə. Eləcə necə 1085 1798-dən də çıxacam 1085-i. 1798 - 1085. Neçə edir? 713 kilometrə bərabər olmuş oldu. Doğru cavabımız olub B variantı, 713 kilometrə bərabər. Bir daha xatırladırıq, əgər siz bu e, deməli PDF-i və izahlarını istəyirsinizsə, izahlar təbii ki YouTube kanalımızda da Ağabəyli sağlamlıq YouTube kanalında PDF-i və cavabları ilə birlikdə Yəni bu PDF-i də eləməyisinizsə, 055 527 2599 WhatsApp nömrəsinə yazaraq həm bu PDF-i də alə bilərsiniz. Bu suallar sertifikasiya imtahanında indiyə qədər olmuş bütün imtahan sualları, maddi testlə rahat edir və bu tipin suallardan da eyni şəkildə qarşınıza imtahanda çıxmış olacaq. Belə videomuz sizə faydalıdsa, əzizlərimizin qarşılıqlı olaraq videomuzu bəyənin, paylaşın və Ətrafınızda olan bütün ibtidai sinif müəllimlərinə bu linki göndərin ki, onlar da baxın, faydalansınlar və onlara da siz dəstək olmuş olasınız. Videonun rəy bölməsində neçəncə sualla bağlı problemimiz varsa, həmin sualın nömrəsini qeyd elyin və ona görə sizlərə əlavə testlər işlədəcək. Sağ olun, növbəti dərsdə görüşərik. Hələlik.